Təmsil elədiyim Beynəlxalq Avrasiya Mətbuat Fondu bu seçkilərdə 50 nəfərlik müşahidəçi heyəti ilə iştirak ediblər, katılıblar bu seçkiyə. Ölkənin demək olar ki 30'dan yuxarı dairəsində və hər dairədə də təxminən 5-8 məntəqədə müşahidə aparırlar bizim əməkdaşlarımız. Biz Qarabağın demək olar ki bütün bölgələrində müşahidə missiyamızı həyata keçiririk. Bakı, Sumqayıt daxil ölkənin ən iri şəhərlərində deyək ki, Gəncə kimi, Göranboy kimi, Bərdə kimi, Tərtər kimi, Ağdam və Hacıqabuldu, Şirvandı bu kimi bölgələrdə bizim müşahidəçiliyi missiyamız həyata keçirilir. Bizim missiyamız bundan ibarətdir ki, biz şəffaflığı təmin olunmasında dəstəyimizi göstərək, müşahidəçi olaraq. Görünən odur ki, əhali son dərəcə aktivdir. Xocalıdan deməli Əsgəran və Şuşa, Xankəndi, yeri gəlmişəm onu deyim ki, mən özüm də Xankəndidə səs verdim. Burada da müşahidə missiyamızı həyata keçirdik və deməli Şuşadan sonra biz deməli gəldik bura, Füzulidə. Bundan öncə biz digər məntəqədə idik, məktəbdə keçirilən deməli digər Füzuli 84 saylı dairənin Füzuli şəhərində olan digər məntəqəsində məktəbdə olan dairədə müşahidə elədik. Orada da kifayət qədər aktivliyi var. Bax, adamların səsini eşidirsiniz. Yəni adamlar hər kəs deyək ki, bu özəl gündə özünə boş bilir ki, deməli səsini versin.